Azərbaycanda COVID-19'a yoluxanların sayı, sağalanların sayını yenidən üstələdi. Sonuncu dəfə belə hal dekabrın 16-sında qeyd alınmışdı. Bəs buna səbəb nədir? Vətəndaşların qoyulan qızıl qaydalara əməl etməməsi, yoxsa sərtləşən qaydaların yumuşaldılması? Karantin rejimi yumuşaldıldıqdan sonra bəzi şəhər və rayonlara gediş-gəliş bərpa olunub. Mağazalar, kafelər və restoranlar açılıb. Restoran, kafe və çay evlərində müştərilərə yerində xidmətlər bərpa olunub. Bakının mərkəzində bir çox restoranları açıq və müştəri ilə dolu görmək mümkündür. Mütəxəssislər yoluxma hallarının artmasını insanların qızıl qaydalara əməl etməməsi ilə izah edirlər. Bu qaydalar maska taxmaq, ara məsafəsi gözləmək və əllərin dezinfeksiya olunmasıdır. İnsanlarımız bir qədər rahatlamaya getdikdən, karantin tədbirləri yumşaldıqdan və vaksinasiyanın tempi artdıqda və sanki bir qədər rahatlama və qoruyucu tədbirlərdən istifadədə bir qədər boşluqlara yol verilir. Bu baxımdan biz, təbii ki, bu rəqəmlər həyəcan verici rəqəmlər olmamaqla bərabər, ancaq önümüzdəki zamanda bizim alışdığımız həyata qayıtmağımıza müəyyən bir narahatçılıqlar, müəyyən bir problemlər meydana gətirə bilər. Biz bu dediyimiz faktorları nəzərə alaraq, 3 qızıl qaydaya riayət etməmizin önəmi hələ də öz aktuallığını saxlamaqdadır. Yoluxma hallarının artmasına qoruyucu vasitələrdən, yəni maskalardan düzgün istifadə etməmək də səbəb olur. Yəni, yalnız maska taxmaq virustan qorunmaq anlamına gəlmir. Maskanı həm də düzgün istifadə etmək lazımdır. Məsələn, maskanın normal vəziyyətdə istifadəsi 1-2 saat ərzindədir. Əgər bir insan kütləvi insan toplaşmalarından kənarda olsa, yəni digər insanlarla kontaktda olması az olduqda, təbii ki, 2 saat ərzində maskanı dəyişməlidir. Ancaq biz kütləvi insan toplaşmaları olan yerdə, ictimai deməli, yerlərdə çox hərəkət ediriksə, məsələn, ictimai nəqliyyatdan istifadə ediriksə, məsələn, supermarketlərə müəyyən bir müddət orada müəyyən tədbirləri həyata keçirərkən, alış-veriş edərkən daha çox ictimai toplaşma məkanlarında oluruqsa, o zaman artıq maska 1 saatdən bir dəyişdirilməlidir. Çünki maskanın funksiyası bariyer funksiyasıdır. Bu bariyer funksiyası nədən ibarətdir? Xarici mühitdən daxil olan infeksion agentlərin fiziki yolla qarşısının kəsilməsi. Və bir şey düşünək ki, bəzi insanlar var ki, bir gün ərzində maskadan, tamamilə bütün gün ərzində həmin maskadan istifadə edir. Maskanı cibində digər yerlərə qoymaqla bəzən fasilələr verir. Bəzən isə 2 gün, 3 gün maskadan istifadə olunursa, bu çox risklidir. O baxımdan biz maskaların istifadəsində çox dəfəlik maskalarda, yəni onun yuyulmasına, dezinfeksiyasına diqqət etməliyik. Amma bir dəfəlik maskalardan istifadə ediriksə, 1-2 saat ərzində bu prosesi yeniləməliyik və maskalar dəyişdirilməlidir. Dezinfeksiya edici vasitələrdən də mütəmadi istifadə olunmalıdır. Davamlı şəkildə görüşmələr olarsa, sətlərdən istifadə edilərsə, gün ərzində bir yox, bir neçə dəfə dezinfektorlardan istifadə vacibdir. Həkim millət vəkili Müşfiq Məmmədli deyir ki, vaksinasiya prosesi sürətləndikcə, yoluxub immunitet qazanmış insanların sayı artdıqca və ən başlıcası 3 qızıl qaydaya əməl etdikcə, yumşalmış karantin qaydalarının daha da yumşaldılması və insanların normal həyata dönməsi mümkün olacaq. Lakin vaxtından əvvəl rahatlanmaq, 3 sadə vasitəyə əməl etməmək, yoluxanların sayının artmasına, yoluxmuş şəxslərlə sağalan şəxslərin arasında disbalansın yaranmasına və nəticədə məhdudlaşdırma tədbirlərinin güclənməsinə səbəb ola bilər. Odur ki, görünməyən düşmən bizim nəfəsimizi kəsmədən, biz onun nəfəsini kəsməliyik.